Salam əziz dostlar, necəsiniz? Sizin üçün təqdim elədiyimiz bu eynək antifara eynəkdir. Demək, axırıncı qutudur, son qutunu da açırıq, sizin üçün təqdim edirəm. Belə bir eynək modelləri hər zaman olmur. Bu qiymətdə demək olar, indiyən kimi gəlməmişdi. Demək, bu qızılı korpuslu olan bir modelimizdir. Palavinka modeldir, universaldır, gecə gündüz taxmaq olar. Mən bu eynəkləri satışını necə eləyirəm? Görürsünüz, indi mən sizə deyəcəm. Bu eynəyi sizə verirəm. Qiyməti 35 manatdır. Bunu sizə 14 manat 99 qəpiyə verirəm və deyirəm, məndən bu eynəyi alırsınız, aparırsınız, taxırsınız, narazı qalsa gətirirsiniz, pulunuzu götürürsünüz. Niyə bunu deyirəm? Ürək razılığını alasınız. Eynəyin keyfiyyəti firması, CP firması orijinal. Keyfiyyətinə söz yoxdur, göstərişi çox gözəl və çox aydındır. Şüşə hissəsi Polaroiddir. Palavinka hissəsi günəş şüalarının qarşısını alır. Sarı hissəsi antifarada maşın işıqlarına qarşıdır. Eynəyimiz çox gözəldir. Bunun qara korpuslu olanı da var. Onu da sizin üçün göstərim, baxın. Üzdən dolu, kök üzlü insanlar üçün çox ideal bir eynək modelidir. Hər bir insanın maşınında olmalı bir eynək modelidir, belə deyim. Bu da bunun qara korpuslu olandır. Biraz dolu, iri üzlü adamlar üçün çox gözəl görüntü verəcək, qıraq görüntüsü. Amma şüşə görüntüsü hər ikisinə idealdır. Çox gözəl, çox aydın göstərir. Bütün nə qədər işıqlar varsa onları saraldır, gözə təsir eləməsinin qarşısını alır. Bunu belə deyim, bəzi insanlar deyir ki, antifara eynək deyir işte, faraya qarşı. Bu eynəyi taxım gecə vaxtı hər yer işığı görüm. Yəni bu o demək deyil. Hələ bir eynək mən bilən yoxdur. Bu fara işıqlarını sən adi gözlə necə görsən, elə formada görəcəksən bu eynəkdə. Amma ki, qarşıdan gələn işıqlar var, onları saraldır, qoymur ki, sənin gözünə təsir eləsin. Daha aydın, daha rahat görüntü yaradacaq sizin üçün. Universal eynək modellərdir. Gecə də gündüz də taxa bilərsiniz. Gözü yormur, gözü ağrıtmır. Gördünüz, çox, məsəl üçün, gün şüası təsir eləyir, gündüz vaxt taxırsınız. Bir balaca qarşı buraxsız, bu hissəsi tündləşdirir ki, ətrafı tünd görürsən. Sanki bir örtük yaradır gözün qarşısında. Gecə vaxtı taxırsınız, antifara rahat istifadə edir. Bu eynəyin səhifədə göstərmişdim. Qara modeli də var. Sırf günəşli havalarda istifadə eləmək üçün qara modeli də hal-hazırda bizdə satışda var. Alıb istifadə edə bilərsiniz. 14 manat 99 qəpik, inanın ki, bu cür eynək modelini tapmaq çox çətindir. Eynək şüşə hissəsi, korpus hissəsi keyfiyyətli bir model, dəmirdə o korpusları. Yəni alın, yararlanın. Hal-hazırda mövcuddur və son saylardır. Alın, istifadə edin. 14 manat 99 qəpik də qiymət təşkil edir.